Quba rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən uğurlu əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində yerləşən mağazalardan silsilə uğurluqlar etməklə zərər çəkənlərə xeyli miqdarda maddi ziyan vuran 4 nəfərdən ibarət oğru dəstə tutulub. Daxili İşlər Nazirliyindən verilən məlumata görə araşdırmalarla onların Lerik rayon sakinləri 29 yaşlı Amir Vəliyev, 33 yaşlı Sadət Azadov, 31 yaşlı Təhməz Dadaşov və 38 yaşlı Əkbər Dadaşov olduqları müəyyən edilib. Dindirilmə zamanı həmin şəxslər törətdikləri oğurluq hadisələrini etiraf ediblər. Dəstə üzvlərinin ətraflarında aparılan araşdırmalar zamanı məlum olub ki, onlar gecə saatlarında Quba rayonunda yerləşən 3 mağazaya qanunsuz daxil olmaqla orada pul və tütün məmulatları oğurlayıblar. Oğurluq hadisəsi zamanı əldə edilmiş pulun və tütün məmulatlarının bir qismi, eləcə də hadisə zamanı istifadə edilmiş qara maskalar, əlcəklər, kustar üsulla hazırlanmış odlu silah və digər alətlər həmin şəxslərdən maddi sübut kimi götürülərək istintaqa təqdim olunub. Sevda Cəfərova, İlxan Yusifli, Hümbət Məmmədov, Azərtac, Quba.